Oğuzda fərdi yaşayış evinin yanması nəticəsində 6 nəfərdən ibarət 2 ailə evsiz qalıb. Hadisə rayonun Mollalı kəndində Adil Hacıyevə məxsus ümumi sahəsi 150 kvadrat metr olan bir mərtəbəli 3 otaq və aynəbətdən ibarət evdə baş verib. Yanğın yerinə Oğuz Dövlət Yanğından Mühafizə hissəsinin yanğın söndürən texnikaları və şəxsi heyəti cəlb edilib. Ev tamamilə yanıb. Yaxınlıqdakı tikililər yanğından mühafizə olunub, yanğının odun sobasından baş verdiyi ehtimal edilir. Küləkli hava isə yanğının tez bir zamanda bütün evi əhatə eləməsinə səbəb olub. Faktla bağlı araşdırma aparılır.